Azərbaycanda ipoteka və kredit zəmanət fondu ilə bağlı şərtlər sadələşdirilə bilər. Sözü gedən məsələ 2026-2028-ci illər üçün bağlanmış baş kollektiv sazişdə əksini tapıb. Sazişdə qeyd olunub ki, ipoteka və kredit zəmanət fondunun vəsaitləri hesabına ipoteka kreditlərinin verilməsi şərtlərinin sadələşdirilməsi ilə bağlı tədbirlər görüləcək. Fondun mənzil şərtləri ilə isə buradan tanış ola bilərsiniz. Yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək əlavələrin müddəti uzadılıb. Bu barədə Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən bu müddət 2026-cı il iyulun 1-nədək uzadılıb. Xatırladaq ki, ötən həftə Bakı şəhər Baş Səhiyyə İdarəsinin tabeliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələr ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək verilən əlavənin müddəti də iyulun 1-nədək uzadılmışdı.